Mənə aparandan söz zülüm verdi. Mən içi gəlir, içi gəlir, bıçaq əlində, xəncər əlində başımı kəsir. Bir həftədə tanış olublar, bu qıza nişan qoyub ələ veriblər. Mənə deyir ki, oğlun işdə yiyib gəlsin, sən oğlunu tapşırın ki, bu evə yemək gətirmə, o ölsün deyə acından. Yəni maşın sizi qəsdən gəlib vurdu? Bilmədim. Ya anam deyib ki, git qızı öldür, mənim nə günahım var. Qapını döyürlər, xanım deyir, nə istəyirsiniz? Deyir ki, əriyin mənə borcu var, məni göndərib ki, mən bugün sənin yanında olum. Ay kürəkən, nədir bu? Nə qeyrətsizlikdir bu? Nə vicdansızlıqdır bu? Nə demədiniz kürəkəninizə? Sizlə Nuxra ailənin arasında nəsə problem var.